Salam əziz tələbələr. Bugünkü dərsimizin mövzusu səyahət turizm anlayışıdır. Səyahət və turizm anlayışı bir-birinə bağlı iki anlayışdır. Səyahətə çıxmış şəxs hər hansı bir məqsədlə müəyyən zaman çərçivəsində coğrafi məkanı dəyişmiş şəxs hesab olunur. Səyahət, hərəkətsizlik və coğrafi məkan dəyişmədən mümkün deyil. Turizm fransız sözü olub, tor sözündən götürülmüşdür. Hərfi mənası dövr etmə olsa da, səyahət gəzinti mənasında işlədilir. Bəs turist kimdir? Turist 24 saatdan 1 ilədək iş-peşə məqsədi daşınmadan, qarşılıqlı məvacib ödənilən işlə məşğul olmadan, bir ölkədən digərinə əyləncə, istirahət, sağlamlıq, dərk etmə, təhsil və bu kimi məqsədlərlə hərəkət edən şəxsə deyilir. Turizmin inkişaf mərhələləri. Müəlliflərin fikrinə görə, turizm bəşər cəmiyyəti yarandıqdan bu günə kimi daim inkişaf etmişdir. Bəşər cəmiyyəti yarandıqda insanlar qida ehtiyatları axtarmaq, vəhşi təbiətdən qorunmaq məqsədi ilə öz ərazilərini dəyişmişdilər. Bu ərazi dəyişilməsinə eyni zamanda əlverişsiz iqlim şəraiti də təsir etmişdir. Onlar köçəri həyat yaşamışdılar. Qədim və orta əsrlər dövründə də turizm inkişaf etməkdədir. İnsanlar eyni zamanda yeri öyrənməyə çalışırdılar. Erotosfen eramızdan əvvəl 3-cü və 2-ci əsrlərdə yeri təsvir edirəm mənasını verən geografiya kitabının müəllifi olmuşdur. O, həmçinin iş coğrafi xəritənin də müəllifi hesab olunur. Baxmayaraq ki, Erotosfenə qədər bir çox coğrafi xəritələr yaradılmışdır, lakin müasir ölçülərə ən çox uyğun gələn məhz Erotosfenin ilk xəritəsi hesab olunur. Yerin kürə formasında olması. Yerin kürə formasında olması insanlara 2000 il bundan əvvəldə mövcud idi. İlk dəfə yerin kürə formasında olmasını Aristotel elmə gətirmişdi. O, ayın tutulmasında kölgənin kürə formasında olmasının əsas gətirərək bunu isbat etmişdi. Orta əsrlərdə coğrafiyanın inkişafı 5-ci, 14-cü əsrləri əhatə edir. Bu əsrlərin ən böyük kəşflərindən biri vikinglərin 11-ci əsrdə İslandiyaya, oradan Qrinlandiya adasına və eyni zamanda oradan da Şimali Amerika sahillərinə çatması hesab olunur. Böyük coğrafi kəşflər. Tacirlər, səyyahlar, dənizçilər, ilk turistlər hesab olunurlar. Böyük coğrafi kəşflər 15-ci, 17-ci əsrləri əhatə edir. Böyük coğrafi kəşfləri stimullaşdıran əsas amillərdən biri İntibah dövründə elm və mədəniyyətin çiçəklənməsi, sənətkarlığın və ticarətin sürətlənməsi, Avropada coğrafi elminin daha da geniş inkişaf etməsi, eyni zamanda gəmiçilik təcrübələrinin genişlənməsi, kompasın kəşfi və yerli əhalinin Avropada olmayan, lakin yeni dünyada olan qitələrdə məşhur ədəbiyyatların olması biliyi hesab olunur. O zamanlarda insanlar müxtəlif qitələri yeni dünyalar adlandırırdılar. Gördüyünüz bu xəritədə, böyük coğrafi kəşflərin ən məşhur səyyahlarının getdiyi ilk turizm marşrutları demək olar. Burada qırmızı zolaqlar İspaniyadan, yaşıl zolaq isə Portuqaliyadan başlayan turizm marşrutu hesab olunur. İlk burada Xristofan Kolumbun 1492-ci ildə Amerika sahillərinə çatması marşrutu. Sonra isə Ferman Magellanın 1519-1521-ci ildə ilk dəfə praktik olaraq yerin kürə şəklində olmasını sübut etməsidir. Burada isə Vasco de Gama'nın ilk dəfə Hindistana dəniz yolu tapmasının turizm marşrutu göstərilmişdir. Afrikanın qərbindən keçərək cənubuna keçib şərq istiqamətdə Hind okyanına keçərək Hindistana dəniz yolunu kəşf etmişdir. 19-cu, 20-ci əsrlərdə turizm. Bu dövr kütləvi turizmin inkişafının ən pik mərhələsi hesab olunur. Bu dövrdə müəlliflərin müxtəlif fikirləri vardır, lakin əsas etibarilə müəlliflər kütləvi turizmin banisi kimi Thomas Cook-u hesab edirlər. O ilk dəfə 1841-ci ildə Lancaster'dan Dolenburg'a qədər dəmir yolu ilə 570 nəfər insanın səyahətini təşkil etmişdir. O, həmçinin 1847-ci ildə səyahət və ekskursiya cəmiyyəti yaratmışdı.
19. əsrin sonunda Thomas Cook tərəfindən yaradılmış bu cəmiyyət 53 ölkədə 324 şöbəsi olan böyük bir turizm agentliyinə çevrilmişdir və bu agentlikdə 12 mindən çox insan fəaliyyət göstərirdi. Gördüyünüz bu şəkildə də Thomas Cook-un adını daşıyan məşhur təyyarələr, eyni zamanda turizm şirkətləri, agentliklər və turoperatorlar göstərilmişdir. 21-ci əsrdə turizm. Son illərdə turizmin təşkili işi qloballaşaraq sırf beynəlxalq fəaliyyət dairəsinə daxil olmuşdu. Bu səbəbdən də turizmin təşkili işi dünya əhalisini bir-birinə yaxınlaşdırmış, eyni zamanda sosial rifahın təminatçısı rolunu oynamışdır. Müasir dövrdə turizm və sülh anlayışlarını biz demək olar ki, eyni formada işlədirik. Gördüyünüz bu şəkildə də biz dünya mədəniyyətini birləşdiririk və onların qorunmasında köməklik edirik. Bildiyimiz kimi, müasir dövrdə turizm dünyanın bir çox ölkələrində milyonlarla insanın məşğulluğunu təmin edən, eyni zamanda işsizliyi aradan qaldırılmasına köməklik edən, maddi-texniki bazaya malik olan, təsərrüfatın müxtəlif sahələri ilə bərabər inkişaf edən bir sənaye sahəsi olmaqda davam edir. Bununla dərsimizi yekunlaşdırırıq. Diqqətinizə görə təşəkkür edirəm. Gələn dərsimizdə görüşənədək.